Vətən müharibəsində Azərbaycanda yaşayan bütün xalqların böyük payı var. Prezident İlham Əliyev Şuşada Xarı Bülbül Festivalının açılışında bildirib ki, Vətən müharibəsi bir daha onu göstərdi ki, Azərbaycanda bütün xalqlar dostluq, qardaşlıq, həmrəylik şəraitində yaşayır. Bu il uzun fasilədən sonra birinci dəfə keçirilən Xarı Bülbül Musiqi Festivalı şəhərlərimizin əziz xatirəsinə həsr olunur. Biz bu günü bizim qəhrəman hərbçilərimizə borcluyuq. Azərbaycan xalqına borcluyuq. Xalq birləşdi, xalq həmrəlik göstərdi, bir yumruq kimi birləşdi və bu qələbəni Azərbaycan xalqı qazandı. Bu bizim hamımızın qələbəsidir. Mən xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad eləyək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz bu gözəl ənənəni bərpa etdik və bundan sonra Xarı Bülbül Festivalı Şuşada hər il keçiriləcək. Bu ilki festival Azərbaycanda yaşayan xalqların nümayəndələrini əhatə edir. Bugünkü festivalda ölkəmizdə yaşayan müxtəlif xalqların nümayəndələri çıxış edəcəklər. Bu tövsiyəni festivalın təşkilatçısı olan Heydər Əli Fonduna mən vermişdim. Çünki vətən müharibəsində Azərbaycanda yaşayan bütün xalqların böyük payı vardır. Vətən müharibəsi bir də onu göstərdi ki, Azərbaycanda yaşayan bütün xalqlar dostluq, qardaşlıq, həmrəylik şəraitində yaşayır.